Esmura, sən necəsən? Bax, bu xanımı biz barışdırdıq, yaxındır mikrofonla. Sən ama qəyərdəşindən barışa bilmirsən də. Bax, bu çox pis oldu. Bir bacısız, bir qardaş, bu dünya çox qısadır. Görsən nələr başı, biraz oyun otur yani üstü, qardaş, üstüdür, ürəyim sıxılır. Mənim təbrik gəlməlidir, mənə axtarmalıydı. O da indi axtarmadı. Əvvəla mən sizi salamlayıram. Pərvana xanım sizi, ha, bizim gözəl müşrilərimizi, həkimlərimizi, ha, can sağlığı arzuyla və əziz bayram gündə bayramımızı təbrik edirəm. Gözəl insan, deyirəm ki, bütün günü bizim verilişimizdə gəlir, oturur, darıxır bizim verilişimizdə, biz də onun üçün darıxırıq. Amma insan deyir, o dünyaya gedəndə İraq olsun canından İraqa. Kim olur, qardaş olur da, qardaş aparır, qardaş onun əziyyətini çəkir, qardaş qoyur qəbrə. Üstünü qardaş torpaqlayır. İndi ana-ata çoxdan rəhmədə gedər. Düzdür mü? Və mən hərdən məhdər qalıram ki, mən sizin qardaşınıza görə demirəm, sizə ümumiyyətlə deyirəm, haşişə çıxıram ki, bəzi qardaş və bacılar necə vicdansız olurlar və elə bir məcra gəlib çatır ki, artıq bunlar bir-birinin adı çəkiləndə belə dəlişi olurlar. Amma o dərəcədə düşmənçilik olur. Biz təcrübədə bilirsiniz nələr görmüşük. Məsələn, bir qız vardı, bir kasıb ailənin qızı idi. Onu biz elə bil ki, köçürmə ərəfəsində o qızın bütün nişanını, bütün xeyir işini darmadağını dağıtdı. Kim? Kim? Qardaş. Öz doğma xalası. Kəsdi bəyin qabağını, nələrdir ona. İnanırsınız? Bəzən mən... Bəyin qohumlarına... İlgiz bəy, bəzən bax, insana da sən, kənardan düşmən lazım balasın deyil. Özü iki bacıdırlar. Bu dünyada iki bacıdırlar. Ana da rəhminə gedib, ata da iki bacıdırlar. İki oğlu birinci idi, bir qız da, qadının bir qızı var idi bu qız. Bunlar özlərini görüb istəyirdi, amma bu kasıb idi. Yəni bizim əlimizdən olmuşdu hər şey. Necə dağıtdı, 2-3 gün qalmışdı bax belə. Nə bilim, valla. İnsana həmişə zərbə. Özünkülər, hə, çox vaxt. Boş yerə demirlər ki, burda ağacı içindən yiyin. Burda ağacı içindən yiyin. Yaxşılıq elədiyin, adın həmişə sən zərbə. Özdə ki, axı bu sənin içindi, sənin yaralı yerini bilir. Zəif yerini. Ki sənin hara zəif yerindir. Hələ bir başa oradan vurur, he? Bir başa oradan vurur. Baxanda da mənasız bir şeyin üstündə. Ha, çox mənasız. Heç nəyin üstündə. Heç nəyin üstündə. Siz nə üstündə danışmırsınız, Esmir xanım? Mənə qardaşım atamın evlərini satdı, bağını satdı, Sovetskada nənəmin mülkünü satdı. Yəni mənim 32 yaşında oğlum var, subaydı. Yəni mənim də evim, eşim olsaydı, mənim də gəlinim olardı, mənim də nəvəm olardı. Belə bir çıxmasın. Ata ana necə onundursa, elə də bunundur. Necə ha. olur ki, birinə hər şey, birinə heç nə. Özə şəkərdir. İnsafla da, insaf da deyir, dinin yarısı. Özə şəkərdir yazdım. Necə, hə? Maya xanım yanına gəlmişsən. Bəli, valideyn eləməyib, qardaşının insafına nə gəlir? Gəlmişdir, qardaşı gəldi verilişə. Mən sizə deyim, biz müzakirə elədik, buradan müraciət elədik, qardaşı gəldi. Belə, məsələn, aburlu, həyalı, belə də, mənə belə təsir bağışladı. Sözünü bilən, yerini bilən, çox belə, əfəndi bir kişi idi. Gəldi, dedi ki, bilirsiniz nə var? Mənlik deyil. Səbəb də, bir iki dənə səbəblər də göstərdi o da. Amma qanun dedi bu ki, xanımın yanındadır. Ha? Yəni, qanun indi də bu xanımın yanındadır. Bu xanımın yanındadır. Bəli, atanadan qalan mülk... Bərabər bölünməli. Bərabər bölünməli. Ərindən sənə heç nə qalmıyor. Yox, mən çoxdan ayrılmışam. Ayrılmış. Dinizə görə məşğulluq həyatı keçirdi bu. Ona görə ondan ayrıldım. Tək böyükdün oğlumu. Bəli, bəli. Oğlum 7 yaşından, 32 yaşından tək tanə dişim dırnağımla böyüdünür. İndi nə iş görürsün? Oğlum pəhləli gelir, o da kibrisinizə. 5 gün var, 3 gün yox, 3 gün var, 5 gün yox. Əlindən başqa iş gəlmir. Yox, ancaq pəhləli gelir də, pəhləli gelir. Bir də ki, mənim evim yoxdur, evim olsa... Qardaşın evləri var. Oranda satdı, getdi. Bura gələndən sonra oranda satdı. Ki, yəni mənim evimi heç kəsə tanımasın. Nə bilim, Avtobazal tərəfdə evdə aldı orada, indi oralarda yaşayır haradasa. Ama oğlunuz... Adı nədir xanım? Bilsiniz... Siz 32 yaşda oğlunuzu saxlayın. Yadınızda bir şey saxlayın ki, bir insan ki, kiməsə ki, zərbə vurur ha. Bu dünyada əziyyətini çəkmədən, onun qarşılığını görmədən, dünyadan köçürür. Siz inanırsınız, siz inanırsınız, ayın o başında da ər-arvad xəstəxanadadırlar, bu başında da.
Neyse bayram günüdür. Yaxşı şeylərdən. Qarğış edirsən onlara. Yox. Allah eləməsin. Qarğışa ehtiyacı yox. O xəstəxanada yox. Deyir ki, mülkdən bacıda qardaşla pay üçün bərabər. Niyə? Ya boşdur. Düşməli də qardaşdır verir. Biz mən onu deyirəm də. Qardaşla məhkəməyə vermək lazımdır. Oradan İlgiz müəllim bələdiyyə oradan zəng elədi. Bu gəlinə zəng elədi. Çağırtdırdı ora. Özü böldü hər şeyi. Özü böldü məhkəmə yox. Məhkəmə böldü. Məhkəmə. Bir də onlar da bələdiyyə amma bizdə də qanun. Məhkəməyə müraciət eləsə, məhkəməyə müraciət eləsə bölünməlidir də. Mən məsələn qarışma qarışıq eləmirəm. Çünki o xəstəxanada yatdı. Mən eşitdim. İnan Allah içimdə ağladım. Yəni ata ana deyil də. Amma bu əziz günlərdə o mənə bir dəfə də zəng edib demədi ki, bacı, yalandan da olsa desin ki, bacı bayramın mübarək. Siz niyə vermirsiniz bəs məhkəməyə? Mən heç kesim yoxdur. Bak o söhbətdən sonra mən demişəm göydə Allah, yerdə qardaşım mənim budur. Allah sağ olun. Sağ olun.